Gürcüstanda azərbaycanlıların kompak yaşadığı Marniyul rayonunun Təkəli kəndinin sakinleri istifadə etdikleri torpaq sahələrinin əllərindən alındığını bildirirlər. Sakinlerin sözlərinə görə təsərrüfat sahələri onlardan xəbərsiz üçüncü tərəfə 30 illik icarəyə verilib. Yaranmış vəziyyətlə bağlı daha ətraflı Səid Babazadənin sücretində. Təkəli kəndinin sakinleri 10 ildən çoxdur ki, istifadə etdikleri əkin sahəsinin onlardan xəbərsiz üçüncü tərəfə icarəyə verildiğini bildirirlər. Sakinlerin sözlerine göre təxminən 32 hektarlıq həmin sahədə 18 ailə təsərrüfatla məşğul olur. Onlar əvvəllər yararsız olan bu sahəni öz imkanlarıyla daş və qayalardan təmizləyərək yararlı hala getirdiklerini, indi isə bu əraziyə kimlərinsə sahib çıxmağa çalışdığını deyirlər. Öyümdə 7 adam var. Ətəyimdə daş daşımışam, qaya daşımışam, tam hazıra da çıxartmamışam. Kürdü ekskvatorla 1 kilometr qaz istətmişik, hemen yere su getmir oraya. O arıqdan bak 1 kilometre işletmişik. İndi hazıra çıxıb hamı yaya çıxır. Mənim özümün 5000 kreditim var. 5000. Mən bu torpağa verib nə ilə bezərməliyim? Nə ilə verməliyim o krediti? Sabah gəlib deyəcək ki 2 dənə uşağın var, çıx çöldə qal. Kimin qapısına gedim? Hansı qohum, hansı qardaş kimi götürür? Kəndlilərin sözlərinə görə istifadə edilən ərazilərdən imtina etmək müqabilində onlara təxminən 5-6 kilometr uzaqlıqda başqa bir torpaq sahəsi təklif edilir. Göz qaçağında deyir, yeri var, gedin oraya götürün. Niyə mən öz qapımı bıraxım, gedim orada artızan qartırın bir sana, gedin orada işten gidin, orada bunu yer, bunu bizə ver, sizə oradan yer verək. Neçə ildə əziyyət çəkmişik, bu uşaqlar hamısı kreditdən orada Allah haqqı oraya kürdüblər, daşıyıblar. İndi də gəlib kimsədir, gəlib yaya durur, bura mənimdir. Marneoli merinin nümayəndəsi Dilan Bayramov bildirib ki, yerli hakimiyyətin tərəflər arasında razılıq əldə edilməsi üçün müxtəlif təklifləri var. Bu torpağın ona bir torpağın arasında az ki təklif olunur, 3 kilometr məsafə var. İndi belə baxanda bunlar bugünə qədər istifadə edildiyi torpaq sahəsi 100% suvarılan torpaqdır. Bəli, daşlardan təmizləmə söhbətinə gəldikdə onlar düz deyirlər, bəli, yararsız, müəyyən hissəsi yararsız idi o torpaqların, cəmaat onu yararlı səviyyəyə gətirib çıxardı. Bu barədə ərizələrində də bildiriblər və bizim rəhbərlik də bu işin kursundadır. Gürcüstanlı hüquq müdafiəçisi Əli Bədirov bu kimi halların tez-tez baş verdiyini deyir. O, Təkəli sakinlərinin istifadə etdiyi torpaqların üçüncü tərəfə icarəyə verilməsi ilə bağlı İqtisadiyyat Nazirliyinin qərarının ləğv edilməsinin mümkün olduğunu bildirir. Bu, administrativ bir aktdır. Administrativ aktın qəbul edildikdən sonra bir ay ərzində şikayet etmək hüquqa malikdirlər o vətəndaşlar hansılarında hüququnu tapdalayıbdır bu cür dövlət qərarı. Qanunvericiliyə görə yerli hakimiyyətin adı ona görə yerlidir ki, yerli xalqla tez-tez ünsiyyətdə olsun, onlarla məsləhətləşib qərarlar versin. Mərkəzi iqtidar, İqtisadi Nazirlik bu cür qərar verdi deyib bu vəziyyətdən çıxa bilməzlər. Çünki mərkəzi iqtidar mütləq yerli hakimiyyətin vasitəsilə bu cür qərarlar verir ancaq. Təkəli kəndinin sakinləri torpaqlarını sonaca müdafiə edəcəklərini bildirirlər. Onlar bugün Marneoli meri Kənan Ömərovla görüşmək üçün meriyə binasının qarşısına gəlsələr də görüş baş tutmayıb. Səid Babazadə, Rəhim Talıbov, Marneoli və Tbilisi'dən xüsusi olarak İTV Xəbər üçün.